Qazaxıstanda bilik fondu bölgələrdə əhalini maarifləndirmək və məşğulluğunu təmin etmək məqsədi ilə bilik evləri yaradır. İlk regional bilik evi İsmayıllıda açılıb. Bugündən İsmayıllı rayonunun gəncləri onları maraqlandıran suallara bilik evində cavab tapacaqlar. Rayon sakinləri və ziyalıların fikirləri də nəzərə alınmaqla başlanğıc mərhələdə burada ədəbi yaradıcılıq, texniki xidmət ustalarının hazırlanması, dil, kompüter operatoru və elektron kərgüzarlığı işləri üzrə kurslar təşkil olunacaq. Bu isə İsmayıllı gənclərinin ürəyincədir. Yeni istifadəyə verilən bilik evinə müxtəlif istiqamətlər üzrə 50-yədək gənc müraciət edib. Kurslara yazılıb. İsmayıllı gəncləri olaraq bugün çox xoşbəxtdir. Həqiqətən də bizim toplaşmağa elə bir məkanımız yox idi ki, fikir mübadilələri aparaq, hər hansı bir yeniliklər barədə informasiyaları bölüşək, paylaşaq. Bu evin açılışı, bu bilik evinin açılışı bizlər üçün çox böyük töhfə oldu. Kurslara yüksək ixtisaslı mütəxəssislər rəhbərlik edəcəklər. İxtisasla yanaşı bilik evlərinin bütün müdavimləri Azərbaycan tarixi və mədəniyyəti, ədəbiyyatı, multikulturalizm siyasəti, eyni zamanda da dünya ədəbiyyatı və mədəniyyəti ilə bağlı mühazirələr dinləyəcək, dərmi masalarda, disputlarda iştirak edəcəklər. Təhsilini uğurla başa vuran müdavimlərə müvafiq sertifikatlar da təqdim olunacaq. Bugündən etibarən İsmayıllıda bilik evimiz fəaliyyətə başlayır və bu İsmayıllı gənc üçün daha böyük nəticədir. Açılış mərasimində bilik evlərinin digər bölgələrdə də istifadəyə veriləcəyi bildirilib. Maarifçilik istiqamətində həyata keçirilən layihələrin əhəmiyyəti qeyd edilib. Novruz Səlimov, Ramin Həsənov, Aygün Budağova xəbərlər.